hesab etsək ki, Azərbaycanın 31 kub kilometr su ehtiyatının 70% ölkədən kənarda formalaşır və yerdə qalan 30%-nə bizim yalnız su ehtiyatları, su təminatımızı təhsis etmək üçün imkanlarımız var. Onun da böyük bir hissəsi, yəni 2 milyard kub metrdən çox su həmin o Qarabağ ərazisindəki çaylardadır. Burada Tərtər çay, Həkəri, Bərgüşat və digər çayları göstərmək olar. Və ən vacib məqam da çox təəssüf ki, 30 il ərzində bizim heç bu çaylardan xəbərimiz də olmadı. Yəni, o çaylarda su nə qədər idi, sərfiyyatı, suyun səviyyəsi, nə vaxt onlar daşırdı, nə vaxt az sulu olurdu. Yəni, bu da ona görə ki, orada həmin dövrlərdə hidrometeoroloji şəbəkə dağıdılmışdı. Artıq, deməli, Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Milli Hidrometeoroloji Xidmətinin apardığı işlər nəticəsində işğaldan azad edilmiş ərazilərdə deməli, su stansiyaları yenilənmişdi və bu, onun qiymətləndirilməsi məqsədilə oradakı çaylar üzərində 11 avtomat hidroloji stansiya quraşdırılmış.